Düz 20 il bundan əvvəl Dehlinin küçələrində gəzirdim. Silah səndə qalsın, əlində açılar. Birdən bərk yağış yağdı. Tutucundan göyə çıx. Mən məcbur olub yaxınlıqda yaşayan Şakanın evinə sığındım. Demək, mən Şakanın oğluyam? Qardaşım. Qardaşım. Mən həmişə o xalıma baxanda qeyri-ixtiyari darıxırdım. Bilirdim, o xaldan başqa haradasa yenə var. Və səni tapdım, qardaşım. Sənin suyun həmişə mənə şirin gəlib. İcazə ver səni... İcazə ver səni qucaqlayım. İcazə ver, həm onun ağzını yumum, qardaşım. Həm də, yəqin ki, onda artıq gözün yoxdur, mən ondan evlənim. Xoşbəxt ol, qardaşım.